Hoş geldin hanım. Çok sağ olun. Bayram olsun, mübarek olsun. Allah bela canınıza can sağlığı versin. Aile olsun, babalar olsun, sizinle nasip olmayası olsun. Bizim körpe babamıza tapıp bize kısmet eder olur. Allah canınıza can sağlığı. Kız uzağa gitmeyip, özümüzün başında kolumlarına gidip, orada olup, sağ olun ki bize tapıp onu kısmet eder olur. Allah bize can sağlığı versin. Bütün evlere böyle sevinç, arzu kısmet eder. Qeyd edeyim ki, Aysel'in əmisidir. Bizler ictimailəşdirdik, düzdür. Mən qeyd edeyim ki, sağ olsun, polislərimizə təşəkkür edək. Baxdım mən. Deməli, bütün günü biz ailə ilə təmasda olduq. Demək olar ki, bütün günü ailə ilə birbaşa gecəni belə dayanmadan danışdıq. Ailə sağ olsun bizə bütün məlumatları verdi və qeyd edeyim, sağ olsun polis əməkdaşlarımız da Bakıda müvafiq tədbirləri sayəsində polis əməkdaşlarının Aysel artıq ailəsinə qovuşar. Mən polis əməkdaşlarına da öz dərin təşəkkürümü bildirirəm. Çünki onların müvafiq tədbirləri əsasında 16 yaşlı bir qızımız küçələrdə qalmadı. Çünki bu uşaqların tapılmasında mənim həyəcanım, mənim daha fəal, məsələn, Rasim məsələsində də, burada minlərlə axtarış var. Amma Rasim məsələsində də mənim həyəcan keçirməmin səbəbi onların uşaq olmasıdır. Xüsusilə də qız uşaqlarımız, onlar az yaşlı qızların İtkin düşməsi onların pis insanların əhatəsinə düşməsinə gətirib çıxara bilər. Ona görə mən Məryəm, Aysel və onlarla bu kimi az yaşlı evdən, nə bilim, yoxa çıxan, qaçan qızların tapılması üçün əlimdən gələni edirəm. Dünən də bütün günü ailə belə şahiddir ki, gecə sabaha qədər biz yatmadıq. Ki, yəni, sabah, bəli, davranışı necə olub ki, evdən gedib? Mənə atası bəzi məqamları söylədi. Yanvar ayından Aysel çox pis imiş. Onda bir, mən belə başa düşürəm ki, bu allergiya olubdu. Yanvar ayına qədər məktəbə gedirmiş, hər şey çox yaxşıymış, çox çalışırmış, çox oxuyurmuş. Yanvar ayında bu qızda, deməli, qaşınma xəstəlik yaranıbdı. Atanın mənə danışdığına görə deyir, Xoşqədəm xan, biz onu deyir, fevralda apardıq deyir həkimə. Həkim deyir, dərman yazdı, tabletlər yazdı, amma bu yenə də bitmədi qızda. Və deyir, həmən vaxtdan sonra qız deyirdi ki, mən utanıram, məktəbə getmək istəmirəm. Yoxa çıxmadan deyir, bir gün öncə də anası mənə dedi ki, Aygün xanım deyibdi Aysel'in atasına ki, qızı qoy qabağına başa sal, bu məktəbə getmir. Aysel'in atası deyir ki, mən oruc uydum, xanımıma dedim ki, mən orucumu açın, bu qıza başa salacam. Deyir, orucumu açandan sonra bunu qoydum qarşıma, mən deyir, bunu başa saldım. Vurmaq yox, döyüb eləməyibdir. Yəni, bunu başa salıbdı ki, a qızım, yanlış yoldasan, məktəbə get, nə la, səni başqa bir həkimə aparacam, nə? Deyir, sonra da deyir, belə oldu deyir. Yəni, sonra da deyir, bir gün sonra deyir, bu qız qaçdı, mən işdən gələndə deyir, mənə deyəndə deyir, mən inanmadım. Çünki heç vaxt Aysel ailəsindən icazəsiz bir küçə o tərəfə belə getməyibdir. Çox güman ki, əlim əlim, siz də indi bu sahədə mütəxəssisiniz. Neyrodermatoz deyə bir şey var da, yəni, əgər uşaqlarda böyüyədə dəriyə sağalmırsa, dəri qaşınırsa, psoriatik dəyişiklər, eqzimatoz dəyişiklər varsa, bu psixogen somatomorf dəyişiklik deyilən bir mürəkkəb söz var. Onu oxşuyur. Niyə? İnsan sanki öz dərisinə sığmır. İnsan psixoloji təzyiq və şiddət altında olanda və bunun cavabını verə bilməyəndə o yaşda, onda dəridə qabıqlanmalar, qaşınmalar, neyrodermatoz deyirlər sovet dövründə və belə bir hallar ola bilər. Ona görə də bu sinir dəri əlaqəsi, sinir bağırsaq dəri əlaqəsindən doğan bir şey ola bilər. Yəni, sözümün canı odur ki, heç bir uşaq, yeniyetmə uşaq evdən xoş gündən qaçmaz.